Biz bu topluya yanaşmalıyıq. Cəmiyyətdə insanı düşündürən, vətəndaşı düşündürən mövzulara bir vətəndaş şairi müraciəti kimi. Yəni, indi yəqin ki, artıq Teyyub müəllimin bu kitabı ilə burada iştirak edənlər və yaxud da bu salonda olmayanlar da yaxından tanış olmaq imkanı qazanıblar. Ən azından bu imkanı qazanıblar bu topluya daxil olan nəşrlərin mətbuatda işıq üzü görməsi dövründə. Yəni, burada müxtəlif illərdə nəşr olunmuş məqalələri biz görürük və burada bu məqalələrin özləri çox bitkin bir əsərlər məzmunu daşıyır. O baxımdan da həm o illərdə, o mətbuat səhifələrində həmin əsərlərlə tanış olmaq imkanı qazanmışıq. Və nə yaxşı ki, Teyyub müəllim faydalı bir işi görür ki, həmin əsərləri bir toplu halında, bir kitab halında nəşr eləndiribdir və bu səviyyədə, yəni paralellər aparmaq imkanı ilə biz bu əsərlərlə tanış oluruq. Çünki şəxsən mən öz adıma deyirəm, bu yazıların çoxunu mən mətbuatda oxumaq imkanım olmayıbdır və xəbərim olmayıbdır. Amma indi görürəm ki, bu bir kitab halında çox böyük bir ləzzətlə deməli, bilirsiniz, mütəxəssis ehtiyacı baxımından hələ mən bunu deyirəm. Amma indi bir vətəndaş ehtiyacı baxımından da o bir başqa şeydir ki, nə qədər ehtiyac var ki, bu insanlar haqqında bilgi əldə etməyə. Bu həm də o deməkdir ki, bu bir rəmzdir. Hacı Zeynalabdin, Tağıyev, Məhəmməd Əmir Rəsulzadə, Nəriman Nərimanov. Yəni bu bir həm də kitabla bağlı üzdabından çıxarılmış bu tarixi şəxsiyyətlərin şəkilləri göstərir ki, müəllif öz yaradıcılığında, o cümlədən topluya daxil elədiyi əsərlərdə həmin şəxsiyyətlərlə bağlı digər yazdıqlarından daha artıq və dönə-dönə mütəmadi olaraq qayıtdığı mövzulardır. Və bu baxımdan mən sözün doğrusu, məsəl üçün, Məhəmməd Əmir Rəsulzadə ilə Nəriman Nərimanovun fəaliyyətləri baxımından səhv eləmirəmsə ikinci məqalədir, kitabda verilər. Yaxından tanış oldum bir daha və yadıma saldım ki, bu mövzuda, yəni paralel aparmaq baxımından yazılan əsərlərlə mübahisədə hesab edərdim ki, bu daha obyektiv, daha rəng yanlısı ilə yazılmış bir əsərdir. Çünki olubdur, indi burada iştirak etməyib, dünyasını dəyişən bizim tədqiqatçılarımız olubdur ki, o mövzuya müraciət edirlər. Amma haradasa tərəzinin bir gözü öbürsünə nisbətən görürsünüz ki, ağır gəlir. Amma burada isə sırf Azərbaycancılıq, vətəndaşlıq mövqeyi ilə yazılmış bir əsərdir. Ona görə də bugün bu kitabla, bax, Teyyub müəllim yaxşı bir söz dedi, kitab haqqında danışaq. Bax, biz bu kitabın məziyyətlərini gəlin bugün mətbuata açıqlayaq, cəmiyyəti açıqlayaq ki, yəni ona daha diqqətlə, daha yaxından yaxınlaşmaq imkanı olsun. Bu kitabın ərsəyə gəlməsində təbii ki, onun müəllifi Teyyub Qurbanın xüsusi, yəni birbaşa onun əməyidir. Amma onunla yanaşı, həmin kitabın ərsəyə gəlməsində bizim hörmətli ziyalımız, redaktor, əməkdar jurnalist Əlizə Balayevin təbii ki, xüsusi xidməti vardır. O baxımdan Əlizə müəllim də burada iştirak edir, üzrə sözünü deyəcək. Bütün bunların başa gəlməsində, işi bütün görməsində onun maliyyə imkanlarını qarşılayan başqa bir ziyalımız Faiq Rızaoğlu Həbibov burada iştirak edir və Faiq müəllimin də bir ziyalı biografiyası, əmək Sivərlik bir biografiyasını mən kitabın arxasında gördüm, tanış oldum və çox sevindim ki, məhz belə ziyalılarımız dəyər verir bu mövzulara, bu kitabların ərsəyə gəlməsinə, yəni o imkanı yaradır. Bu baxımdan da deməli, Faiq müəllim, sizə təşəkkürümüzü bildiririk. İndi isə kitab haqqında öz ürək sözlərini demək üçün ilk olaraq təbii ki, kitabın redaktoru Əlizə müəllimə söz verirəm. Buyurun, Əlizə müəllim. Hər bir cəmiyyətdə insanlar doğru söz işitmək istəyirlər, düzgün söz işitmək istəyirlər və biz tamımız şahidlik edirlər ki, Teyyub Qurbanın əsərlərində, məqalələrində, həmçinin də onun bu kitabında biz ancaq onun düz sözünün, doğru sözünün şahidiyiz. Kitabın çox özünə məxsus xüsusiyyətləri var. Birisi də odur ki, biz burada ancaq yazılmış şəxsiyyətlər haqqında fikir öyrənmirik. Həm də Teyyub Qurban bir çox yazılarında onlarla diyaloğa girir, onlarla söhbət edir və
Bu yazılarda artık bizim için Teyyub Qurbanın özü açılır. Bir müəllif kimi, bir şəxsiyyət kimi. Bu mənada, əgər kitab ona göre ömür yolları adlanırsa ki, bir çox şəxsiyyətlerin burada ömür yollarından bəhs olunur, biz eyni zamanda həm də Teyyub Qurbanın da ömür yolunu müəyyən mənada izləmiş oluruz. Məqalələrin arasında demək olar ki, çox böyük əksəriyyətin özünün faktik, məzmun materialından əlavə yüksək bədii, publisistik xüsusiyyətə malikdir. Misal üçün, Türkiyə qürbətdir, Rusiya vətən, yaxud mən mütləq Bakıya qayıdacağam, yaxud hər oxuyan Hər oxuyan, hər vazlanan Hacı Zeynalabdin. Hər oxuyan Molla Pənah olmaz, hər vazlanan Hacı Zeynalabdin. Bu məqalələr özlərinin məzmunu ilə yanaşı, həm də yüksək bədii, publisistik səviyyəsi ilə diqqəti cəlb edir. Ümumiyyətlə, məqalələrin belə toplu halında oxucuya çatdırılmasının çox böyük əhəmiyyəti var. Ona görə ki, müxtəlif vaxtlarda biz onun müxtəlif mətbuat orqanlarında yazılmış məqalələrini oxusaq da, ancaq kitabı oxuyanda tam bir fikir formalaşır. Və bu fikir də ondan ibarətdir ki, Teyyub Qurban bu dəfə də oxucularının görüşünə çox sanballı, çox dəyərli bir kitabla gəlmişdir. Kitabın ictimai, siyasi əhəmiyyətini mən xüsusilə qeyd etmək istəyirəm. Hər hansı bir məqalə olursa olsun, orada cəmiyyətin bilavasitə ən ağzılı yerlərinə toxunan məqamlar var. Bu da ümumiyyətlə Teyyub Qurbanın varlığından irəli gəlir ki, onu həmişə cəmiyyətdə problem olan məsələlər, ağzılı olan məsələlər düşündürür. Və o da təbiidir ki, bu məsələlər, demək olar ki, çoxu həllini tapmamış məsələlər olduğuna görə, hətta 15-20 il əvvəl yazılmış məqalələri oxuyanda fikrən bugünə aiddir oxucu və bugünün özündə o suallara cavab axtarır. Mən Teyyub Qurbanı bu kitab münasibəti ilə təbrik edirəm. Əminəm ki, bu kitab da onun bir çox kitabları sırasında ən oxunaqlı, ən dəyərləndiriləcək bir kitab olacaq. Çox sağ olun, Əliyusa müəllim. Və bizim çox gözəl və hər zaman görmək nəsib olmayan bir ziyalımız iştirak edir. Məmuniyyətlə sözü Gülruh xanım Əlbəyliyə veririk. Buyurun, Gülruh xanım. Kitab haqqında danışarkən biz mütləq görəyim insan haqqında danışaq. Çünki insan olmayanlar, şəxsiyyət olmayanlar, nəfs şəxsiyyət olmayanlar, Kitab da yoxdur. Əslində, kitab nədir ki? Kitab boş kağız vərəqidir. Onu kimsə yaza bilər və kimsə ayrı sözlər yaza bilər. Hər şey vacib, mümkündür bu günlərdə. Ümumiyyətlə, bugün çox qəmli bir gündür. Mənim üçün şəxsən. Qəmli gündür, nə üçünsə ictimai ruh elə bil ki, ölüb. Elə bil ki, ictimai Azərbaycanda yoxdur. İctimai ruh mənə çatmır. Bu şəraitdə mən bu kitabı götürürəm və elə bil ki, uçuram ayrı dövrə. Uçuram o İnsanların təbəssümü olan dövrdə uçuram insanların bir-birinə əsli insan kimi münasibət bəsləmək dövrünə uçuram o dövrə ki, biz əslində romantik bir idealist olub qalmışıq bu günlərim. İşte mən özümdən danışıram, ola bilər ki, mən səhv edirəm. Və mən sevinərəm kimsə desə ki, Gürruh xanım səhv edir. Və mən o 20 dənə kitab yazmışam və 500-dən çox eseler yazmışam və çox
insanlarla, tələbələrlə, gənclərlə görüşmüşəm. Təcrübə mənə deyir bunu. Təcrübə deyir ki, bugün nəsə çatmır. Məhz ictimai ruh nöqtəyi nəzərindən. Və mən bu barədə vərəqlədim bu kitabı və mən fikirləşdim ki, məhz Teyyub müəllimin şəxsiyyəti haqqında və mənim bu yaxında yubileyim qeyd olunurdu yazıcılar ittifaqında. O yubileydə onun çıxışı nə qədər fərqlənirdi ümumiyyətlə o hərfi danışıqların sırasında və Teyyub müəllim nə qədər ürəklə, nə qədər bu insan yanır məhz bizim nə isə çatışmamazlığı. Mən ürəkdən təbrik edirəm, sizi bilirəm ki, biz çox qısaca danışmalıyıq. Çox danışmalılar sizin haqqınızda. Bu kitabın hələ sərləfəsinə baxanda görürsən ki, nə qədər sevinirsən əslində. Bugünkü məclisimizdə bizim son dərəcə məhsuldar işləyən, həm vətəndaş mövqeyindən, ziyalı mövqeyindən dəfələrlə özünü təsdiq etmiş bizim böyük alimimiz Cəmil Həsənli iştirak edir. Məmnuniyyətlə mən sözü Cəmil müəllimə verirəm. Buyurun ki. Son dərəcə zəhmətkeş adam. Və mən onu tanıdığım zamandan bu adam həm işə axtarışla məşğul olur və xüsusilə Sovet ideologiyasından sonraki dövrdə Azərbaycan tarixinin, taleyinin müəyyən edilməsində rol oynayan çox böyük fikir adamlarının, elm adamlarının, mədəniyyət xadimlərinin həyat və yaradıcılığının öyrənilməsində rolu olan insanların deməli yaşadıkları zamanda rolu ilə bağlı maraqlı məqalələr yazıldı və mən çox şadam ki, o məqalələr bu günləri kitab halında çıxıb. Çünki Firdovsiyyə xanımın dediyi kimi, heç kəs gedib o qəzetləri ayrı-ayrılıqda, yəni xüsusi tədqiqat predmeti olmasa, heç kəs gedib bunu ayrı-ayrılıqda birini tapacaq, olduğu üçün tapmayacaq. Ancaq üzüm deyim ki, mən bu məqalələrin əksəriyyətini oxumuşam, özü çox böyük maraqlan oxumuşam. Çünki Teyyub müəllimin məqalələrində həmişə yeni bir şeylər olur. Oxucuya, tədqiqatçıya bəlli olmayan bir şeylər olur və onun məqalələri, yazıları öz səviyyəsinə görə, öz mənbəşünaslıq bazasına görə həmişə seçilir. Və o baxımdan Teyyub Qurban xoşbəxt qələm sahibidir ki, Azərbaycan tarixinin bu qədər işıqlı adamların deməli, araşdıra bilibdir. Və mən Teyyub Qurbanın yaradıcılığını yüksək qiymətləndirirəm. Bugün kitabla, bu kitabın nəşri ilə bağlı onu təbrik edirəm. Bizim həm hamımızdan fərqli olaraq Teyyub Qurban həm də iradəli təbliğatçıdır. Yazmaq indi Azərbaycanın ən ciddi problemi kitab yazmaq deyil, kitab oxumaqdır. İndi kitab oxuyan yoxdur. Ona görə də Teyyub Qurban yazdığı əsərlərin təqdimatını keçirtməklə bir növ onun oxunmasını təşviq edən bizim qələm sahiblərindən biridir. Mən onu təbrik edirəm, yeni yaradıcılıq uğurları arzulayıram və hər kitab onun müəllifinin həyatının müəyyən bir hissəsidir. Bugün kitabda haqqında bəhs olunan, daha çox yazılan tarixi şəxsiyyətlərimizin yadigarları bu məclisdə iştirak edir. Təbii ki, məşhur Mitzvan Hacıbeynalabdin Tağıyevin böyük bir ailəsi, böyük bir nəsli var. Amma bugün bu məclisdə onların nümayəndəsi yoxdursa da, mən hesab edirəm, onların ən böyük ailə təmsilçisi ilə Teyyub müəllimin özünü hesab edirəm. Çünki o qədər o ailə ilə yaxındır. Amma bugün bu məclisdə böyük mütəfəkkir, böyük siyasətçi, dövlət xadimi, Məhəmməd Əmin Rəsulzadənin yadigarı, böyük tarixi şəxsiyyət, böyük dövlət adamı, dövlət xadimi Nəriman
iştirak edir. Mən ona görə istərdim ki, biz ilk öncə, yəni o nəslin haqqında daha çox yazılan, bu cəmiyyətdə, bu xalqa böyük bir töhfə vermiş insanların yadigarlarını dinləyək. Rəis müəllim Rəsulzadə bu məclisdə iştirak edir. Mən ümumiyyətlə sizi dinləmək istəyirəm. Buyurun. Yəni bu, belə bir yanan ürək, yanan şəxsiyyət, yaşına baxmayaraq, dönə-dönə fəaliyyət göstərir. Yəni, fəaliyyətdə olan belə güzəl əsərləri yaradan bir şəxsiyyət Adil Xalvar oğlu bu yaşındakı belək çalışır. Və gözəl həm bir şair kimi, həm qorici kimi, həm bir yazıcı kimi, həm adi bir insan kimi, ümumiyyətlə Bakı, Bakı'nın deyimə yeri varlıq deyilir, ümumiyyətlə Bakı öyrünün nümayəndəsi kimi, mən Deyil müəllimə, uzun ömür arzulayıram. Yaracılığına müvəqqətlər arzulayıram. Allah Deyil müəllimizin başımız üstündən əsir eləməsin. Bizi həmişə belə gözəl, dəyərli əsərlərlə sevindirsin. Sizlərin bu məclisdə olması özü də, belə deyək də, məclisi şərəfləndirən bir fürsətdir. Çox sağ olun, rəis müəllim. İndiyiz istəyərdim sözü Nərman Nərmanovun qardaşı nənəsi Kamilə xanıma verin. Kamilə xanım bu məclisdə iştirak edir. Buyurun, Kamilə xanım. Bizi əməkdaşlarla məclisdə Bu məclisdə ürək sözünü demək, ürəyindən gələn fikri olan insanlardan biri də bizim çox gözəl alimimiz Əsədullah müəllimdir. Əsədullah müəllim də Teyyub müəllimin bu kitabı ilə bağlı ürək sözünü demək istəyir. Buyurun, Əsədullah. İki epizod var. Bəlkə Teyyub müəllim ona təsadüf eləyibdir. 1921-ci ildə Çiçerin bir məktub yazır. Leninə və Nərmanovu xatırlayır. Lenin cavab məktubunda yazır ki, indi onun məktubu belə idi ki, Volqa boyu ərazisində yaşayan müsəlmanlar arasında ideya tərbiyə işini aparmaq üçün əlimizdə bir tutarlı rəhbər göstəriş yoxdur. Bircə Nərmanovun 18-ci ildə Həştərxanda Tatar kommunistləri o məsciddə etdiyi çıxış var. Bizə xahiş olunur ki, kömək edin. Cavab məktubunda yazır ki, ya siz yazın, o mümkün olmasa mütəxəssis tapın, yazdırın. Onu da eləyə bilməsəniz, elə Nərmanovun çıxışını zərfə qoyun, hariyyənə göndərin. Çünki Nərmanov müsəlmanlara həssaslıqla yanaşmağın klassik nümunəsini göstərmişdir. Başqa bir məktub var, kalendarın üstündə yazıbdır ki, Lenin. Nadyushinka, Nadyushinka, nemedlini naiditi Narimana. Nerman o zaman milli məsələlər üzrə Moskvada işləyəndə Əfqanistan Cəmil müəllim hamımızdan yaxşı bilir onu. RSFSR-i ilk rəsmi tanıyan Əfqanistan olub, kralla müftü Moskvaya gəlməli, danışıqlar aparmalı, sənədlərə qol çəkməli. Leninsiz, Nermanovsuz bu mümkün deyildi. Sonra yazır. Yəni, mən bu mövzuları xatırlatmaqda məqsədim odur ki, Cəmil müəllimin təbirincə desək, Teyyub Qurban çox cəsarətli, əqidəli, məfkürəli, dönməz bir qələm sahibidir. Onun tədqiqatları, mən deyərdim ki, neçə-neçə doktorluq işinə çoxdan layiq olan əsərlərdir. Mən ona görə də böyük zəhmət çəkdiyinə görə, belə işıqlı, nurlu insanları bura topladığına görə dərin təşəkkürümü bildirəm mənim əziz dostum Teyyub Qurbana. Bu məclisdə bizim hörmətli ziyalımız Nazım Rzayev iştirak edir və bir sözlərini bildirmək üçün sözü Nazım Rzayev. Çox qəribədir ki, Teyyub müəllimi, mən də siz də necə qalmışsınızsə, o zamandır həmdə. O zamandır o çox ciddi yanaşır. Özündə də ciddiyyət var idi, ancaq ciddiyyətin özündə də səmimiyyət var idi, sadəlik var idi.
Kənardan tanımayan adam deyirdi ki, bu nə qaşıq, qara qabaq adamdır. Ancaq bir balaca, bir kəlmə ilə söhbət açanda görürsünüz ki, tamamilə bu başqa bir dünyadır. Doğrudan da dünyadır. Əvvəla mən sizə deyim ki, Teyyub müəllimin yaracığı çox şaxəlidir. Yaracığı o poeziyadan gəlir, poeziyadan. Sonra dramaturgiya sahəsində, publika sahəsində, indi isə tarixlə bağlı, çünki Cəfər Bağırovla bağlı çox böyük onun işləri var. O kitabları mən oxumuşam, inandıram sizə ki, bir böyük bir kollektivin gördüyü işi görüb bu. Arxivdə işləməyin nə qədər çətin olduğunu çoxları kimi mən də bilirəm. Çünki mən də işləmişəm arxivlərdə. Cəmil müəllim, ümumiyyətlə, bu arxiv sahəsində lap akademikdir. İnandıram sizə ki, arxivlərdə ki, o indiki zamanda gecəli gündüzü ki, bu işləri ortağa çıxardı. Bilirsiniz, tarixdə belə bir xüsusiyyət var da, tarixi ya səmimi yazmalısan, doğru yazmalısan ya da yazmamalısan. Çünki bu tarixi yanlış yazma, əyri yazma, düz yazma var. Hesab edin ki, naşı bir həkim bir insanı cərrəhə əməliyyat aparır və onu üzüşdən o dünyaya vasil edir. Çünki tarix, mən hesab edirəm ki, indiki zamanda Azərbaycan üçün bu sırada puldan çox tarix lazımdır. Tarixi, çünki biz tarixi bilmirik. Elə mən də qarışıq bilmirik. Əsr tarixi biz bilmirik. İndi damla-damla çıxır üzdə. Teyyub müəllim, mən sizi evə təbrik edirəm. Teyyub müəllimlə tez zəngləşirik. Hər dəfə mənə zəng gələndə fikirləşirəm ki, yəqin yeni kitab hazırdır, məni təqdimat mərasiminə dəvət edəcək. Çünki o qədər intensiv işləyir, o qədər ciddi işləyir ki, inanıram sizə ki, çox-çox cavanlar bəlkə də ondan ibrət götürməlidir. Ancaq mən bu Teyyub müəllim kimi köhnə dostumun bu belə gözəl bir mərasiminə də əli boş gəlməmişəm Teyyub müəllim. Mən də sizə iki tane kitab yatmışam. Ola bilsin ki, o kitablar sizə bir müəyyən qədər yardımcı olar. Mütəfəkkirdir. Onunla adam fəxr edir ki, belə bir adamla mən yoldaşlıq eləmişəm, dostluq eləmişəm. Belə bir adam mən həqiqətən o elm yoluna, təhsil yoluna, insanlıq yoluna çıxmasına mən kömək eləmişəm. Teyyub, səni mən təbrik edirəm bəydən. Sən həqiqətən yoldaşlıqda sadiq adamsan.
sen insanlara güzel eserler bahşilemişsin sen. Sende öyle bir keyfiyet var ki, o keyfiyetler belki başka adamlarda çok az ve çok nadir hallarda onlara rast gelmek olar. Ben bir kitap yazmışam teze. Bu kitabı mənim Ləpələr adlı kitabdır. Teyyub sənə mən bəxşirirəm. İstəyirəm ki, sənin ləpəli həyatın belə dalğalı həyata çevrilsin. Mənim ıslahım, mənim ıslahım. Teyyubun ən gözəl xüsusiyyəti odur ki, onda insanı keyfiyyətlər çox yüksəkdir. Və o keyfiyyətlər həmişə davam edir. Onun belə geniş mövzuda yazdığı əsərlərini adam oxuduqca heyran qalır ki, bu nə vaxt vaxt tapır, bunları öyrənir və bunları qələmə alır. Mən Teyyubu yenə təkrar edirəm də, 1952-ci ildən tanıyırdım. Ancaq bu vaxtlar ərzində Teyyub çox gedib, çox irəli gedib, çox inkişaf edib. Teyyub, sənə can sağlığı arzu edirəm. Sənin ailəndə həmişə xoşbaxt sadalar eşidər. Səninlə həmişə gözəl bir insan kimi, gözəl bir yazışı kimi, gözəl bir tədqiqatçı kimi yad edirəm. Sənə can sağlığı, üzün öyrəm. Təbii ki, bizim hörmətli ziyalımız, eyni zamanda mən artıq görürəm ki, daima alim məclisində, söz məclisində yaxından iştirak edib, vaxtını əsirgəməyən bir ziyalımız var, Rəhim müəllim. Rəhim Hüseynov həmişə bu məclislərdə ürəkdən iştirak edib, faydalanır. Biz də onun ürək sözünü dinləmək istəyirik. Buyurun, Rəhim. Teyyubun yazdığı əsərlər hamısı ancaq onun vətənpərvərlik hissindən. Vətənpərvər olmasaydı, xalqını sevməsəydi, nə də əsərlər yazılırdı. Mən burada mənim işləyən yoldaşlar var. Ofisimdə bir böyük, necə deyərlər, kitab şkafı var. Onun elə bir cərgəsi Teyyubun kitablarıdır. Nə qədər onun kitabları olub, onun hamısı məndə var. Çox Azərbaycan vətənpərvərlərinə o öz sözlərini deyib, onlar haqqında yazıb. Həmişə də bu əsasən bizim cavanlar üçün, xalqımızın gələcəyini deyərlər, ifadə edənlər üçün o bizim dahi adamları ki, o yada salır, tarixdən çıxardır, belə kitablarla ortaya qoyur ki, bizim cavanlar oxuyub ondan ibret alsın. Bundan böyük xalqa xidmət olar? Əlbəttə ki, yox. Ona görə mən Teyyub Qurbanı sevirəm. Həmişə ona böyük hörmətim olub. Həmişə çalışmışam ki, onun belə məclislərində, necə deyərlər, siz də şahidisiniz də, olun, iştirak edin. Onun haqqında öz ürək sözlərimi deyim. Mən Teyyub səni bu yeni əsərinlə təbrik edirəm. Burada bizim hörmətli dostlarımız, yoldaşlarımız çox yaxşı, qiymətli sözlər dedilər. Bu kitab haqqında da, sənin haqqında da. Mən də hamını bir yerdə bir də onları təkrar edirəm. Sənə can sağlığı, amma kimsə burada dedi ki, ay mən nə bilim, Teyyub Qurban qocalıb neymi, onu deyən çox... Yox, nəsə dedilər belə. Onu deyən düz danışmadı. Dili qurusun. Belə əsər yazan qocalmaz. Dili qurusun. Biz ona gərək biraz da yaşını aşağı salaq, biraz da çox belə kitablar yazsın, belə əsərlər yazsın. Bəzi adamlar yalandan öz yaşlarını azaldırlar ki, cavan görsün. Siz burada kişinin az yaşı olanı qocaldırsınız. Mən istəyirəm ki, hər beşə belə üzgülər olsa. Çox sağ olun. Bu məclisdə baxmayaraq ki, yəni mütəxəssis
olaraq tarixi deyil, əzəmi yaxşı deyil, amma o vətəndaşınız bir can yanlısı ilə tarixə, qələmə üsuldan bir ziyadınızla işmək edir. Maksim Məlim Musayev, mən istəyərdim ki, Maksim Məlim dövrək sözünü desin. Buyurun, Maksim Məlim. Tavsiyyə xanım, çox sağ olun, təşəkkür edirəm. Rəhim müəllim Allahın şahididir ki, bir 9 prezidentlə Respublika rəhbərliyi ilə işləmişik. Baş nazir onun 2 nəfərlə işləmişik. Heç olmasa bir 15-ə yaxın spiker görmüşəm. İkinci, üçüncü dəfədir siz idarə edirsiniz belə bir məclisi. Mən çox sevdirəm ki, sizin kimi belə bir idarə etmə qabiliyyətinə malik Azərbaycan qadını var. Bu bir. İkinci teyir, mən səninlə fəxr edirəm. Sən vətənpərvər, millətsevər bir oğulsan, nə təbirlərəm? Saatlarla səhər sözü sənin haqqında danışa bilərəm. Çünki sənin Bakı demək olar ki, 45 ili tanıyırım. Mən fəxr edirəm ki, mənim millətim sənin kimi olmalı. Sağ ol. Bu kitabın ərsəyə gəlməsində o, belə deyim ki, ən böyük, yəni o elə düşündü ki, o olmasaydı kitab ərsəyə gəlməyə bilərdi. Amma onu dəyərləndirib, ona dəstək verən Faiq müəllim Həlilovu istəyirdim ürək sözünə bu məclisdə işinir. Buyurun, Faiq müəllim. Deyir müəllimlə, mən də çox uzun illər barbar bir təşkilatda işləmişik. O vaxtdan mən görürdüm ki, Tövbəm nə qədər gözəl insandır, insan ki, nə gözəl, nə qədər gözəl insan, nə qədər vətənpərvər insandır. Yəni ki, o vaxtlardan da mən ona belə hissetmişdim və sonra da elə oldu ki, biz paralar deməli, bu işə də mən qoşuldum. İndi də neçə vaxt elə paralar bir köməkçi kimi mən, bir vasitəçi kimi tutalım, misal üçün çıxmağında, oxucuya çəkdirilməsini ilə bir vasitəçi kimi, yəni o başqa söz mənə deyəz, yəni ona görə də mən də Teyir müəllimi təbrik edirəm. Teyir müəllimi, Maksim müəllim yaxşı söyləyir. Teyir müəllimi mən can sağlığı arzu edirəm ki, qabaqda bizim ən gözəl işlərimiz var ki, o işləri biz çatdıra bilərik. Sağ olun. Heç ola bilməz ki, bu məclisinizdə hər dəfə öz ürək sözünü demək və istəyirəm, yəni onu çatdırmaq niyyətində olan bir ziyafımız iştirak edir. Ona söz vermək imkanımız olmasın. Bugün bu məclisdə professor Zal Əlizadə iştirak edir. Zal müəllim, olmalı. Mən ədəbiyyatçına olmasam da, mən kim yaxşıyam? Amma ki, tarixlə də azmaz maraqlanırıq imkan daxilində. Bilirsiniz ki, Gəncə Üsyan haqqında tarixi kitab yazmışıq Xanlar müəllim Bayramovla. Sonra bir neçə il bundan qabaq anamın əmsi oğlu haqqında xəbərim yox idi. Mənim məktəb dostum Ramiz Abutalıbım dedi ki, sağ ol, onun haqqında bəzi materiallar tapmışam yaz ilə. Bu tələbələr ki, xaricə gedirdi. Bunların haqqında bizim xəbərimiz yox idi. Ümumiyyətlə, Sovet dövründə tarix demək olar, hamısı saxtalaşmışdı. Demək olar ki, heç nə, çox şeydən xəbərimiz yox idi. Və Teyir müəllim ilk dəfə olaraq o xaricə gedən tələbələrin 100 nəfərin hamısının siyahısını verdi. Hamısı haqqında yazdı, tapdığı, tapmadığı və buna nə kömək elədi? Teyyub müəllimin o yazdığı publisistik əsərlərində əsas uğurlarından ibarətdir ki, o gecə-gündüz arxivlərdə, bilirsiniz, arxiv bu çox böyük mənbə idi ki, biz bilməyən şeyləri tapırıq, öyrənirik. Teyyub müəllim daim arxivlərdə materiallar tapırdı və ilk dəfə alaraq o 100 tələbələrdən yazdı, xaricə gedin. Görürəm ki, anamın əmisi oğlu Zeynal Abdin Aliyev gedmişdi İtaliyaya. O vaxt Cümhuriyyət çox gözəl iş gördü ki, ən bacarıqlı
uşaqları, cavanları seçib göndərdi xarici. Getdi İtaliyaya, sonra xəbərimiz olmadı, gəlmədi. Bütün Sovet dövründə demək olar arxiv evdə şəkilləri keçirdi. O şəkillərdə, ailə şəkillərdə onun şəklini keçirdi. Xəbərimiz yox idi. Ramiz Əbutalıb xəbər verdi ki, оказывается, o vaxt xaricdə hamı tələbələr Ceyhun Hacıbeyli ilə əlaqə saxlayırdılar. Ona yazırdılar öz problemlərindən. Və onun arxivini Ramiz axtarıb, tapıb bura götürəndən sonra gördü ki, onun arxivində 3 dənə də Zeynalabdin məktubu var. Bu məktublar əsasında məqalə yazdım, Zerkala qəzetində çap olundu və biz bildik ki, doğrudan da ilk Azərbaycanlı professional heykəltəraş idi Zeynalabdin. İlk dəfə İtaliyada akademiyanı qurtarmışdı, professor adı almışdı, amma Azərbaycanda onun haqqında xəbəri yox idi, qətiyyən. Nələr eləyib burada, nə heykəllər yaradıb və s. Sonra da harada ölüb, haçan ölüb, xəbərimiz yoxdur bu vaxtaca. Yenə də azmaz bildik. Teyyub müəllimin siyahısında baxdım, görürəm anamın obursu bibisi oğlu, Kəzimov. Hə? Ay, sağ ol. Kəzimov, Əl-Hüseyn də, Cəfər də. Cəfər qutarıb, qayıtmışdı bura. Nə olsun ki, bura qayıdan tələbələrin başına da it oyunu açırdılar. Ya Sibirə göndərirdilər, ya tutsaq və s. Gəldi burada, doğrudan da çox ağıllı, çox böyük işlər gördü əvvəl. Narimanov adına texnikumuz dərs dedi, uran direktor oldu və s. vəzifələrdə qalxdı. Axırıncı akademiyan onda akademiyanın filialının vitse prezidenti oldu. Vitse prezident Azərbaycan filialının akademiyasının. 37-də bunda tutdular, göndərdilər Sibirə və Sibirdə olaraq, baxmayaraq ki, bu adam Sibirdə idi, Zakulçonlu kimi, Stalin göstəriş verəndə ki, Kurşatova atomlu proyektini adı razrabatıbız, ən bacarıqlı geologları tapdılar. Və orada bizim keçmiş vətəndaş çox bacarıqlı doktor Kəzimov Ninetski avtonomlu okrugda Varinsova dənizin qırağlarında SSR-nin ən böyük uran yataqlarını tapdı. O yataqlar əsasında da bizdə atom yarandı. Belə gözəl əsərləri yazan, belə gözəl tarixi əsərləri ortalığa qoyan bir şəxsiyyətin, bir yazışının, bir necə deyərlər, tədqiqatçının mən hesab edirəm ki, doğrudan da bu günləri təkcə təqaüdlə, dövlət təqaüdlə yaşadığı halda prezident təqaüdlə böyük ehtiyacı var. Yəni, mən hesab edirəm ki, bu əslində ona layiq insandır, layiq şəxsiyyətdir və biz də bu məclisin adından ola bilər ki, bir məktub imzalayaq cənab prezidentə və o prezident təqaüdünə layiq olsun. O da onun halal haqqı olsun. Burada mətbuat iştirak edir, yəni şəkillər kitabına yazılır. Mən hesab gəlir ki, Mirvari xanımın bu sözünü təbii ki, hamı dəstəkləyir. Bu mətbuat da onu elə ünvana çatdırmalıdır ki, doğrudan da ən böyük haqqı var bir Azərbaycan vətəndaşı, ziyalısı, zəhmətsevər qələm sahibi kimi Teyyib Qurbanın belə halal haqqı da o təqaüdə layiq görür.